Salam ağıllı ballar. Bizim bugünkü Azərbaycan dil dərsindən olan mövzumuz bayrağın mətni üzrə işdir. Yəqin ki, siz öncədən bayrağın mətnini oxumusunuz. Mətnin 4 abzasdan ibarət olduğunu görürsünüz. Hal-hazırda isə mən hər abzasa dair müxtəlif suallar verəcəm və sizinlə bərabər o sualların bir qismini cavablandıracaq, digər qismini isə sizin cavablandırmağınız üçün tapşırıq verəcəyəm. Gəlin indi birinci sualla tanış olaq. Uşaqlar, mən indi danışdıqca sizdən xahiş edəcəm ki, siz mətnin birinci abzasını artıq nəzərdən keçirəsiniz və həmin abzasa görə bu suala cavab verəsiniz. Gəlin baxaq, birinci sual. Sizcə bu abzasda təsvir olunan hadisələr hansı illərə təsadüf edir? Ağlı balalar, görürsünüz ki, burada elə mətnin birinci cümləsindən Azərbaycanın müstəqilliyini dünyanın böyük dövlətləri tanıdı cümləsi verilmişdir. Elə bu cümləyə nəzər salsaq, görərik ki, burada Azərbaycanın Sovet Sosialist Respublikalar İttifaqı dağıldıqdan sonraki dönəmi, yəni Azərbaycan Respublikasının müstəqilliyini elan elədiyi dönəm təsvir olunmuşdur. Və biz keçən il, yəni 3-cü sinifdə müstəqillik günü haqqında keçdiyimiz mətndə 18 oktyabr 1991-ci ildə Azərbaycan Respublikasının öz müstəqilliyini elan elədiyini bilirik və elə bu suala cavab olaraq onu deyə bilərik ki, təxmini bu əsər, yəni bu mətn yazılan dövr 90-cı illərdir. Təxminən 1991-ci il. İndi isə ikinci suala nəzər salaq. Həmin illərdə hekayənin qəhrəmanı 4-cü sinifdə oxuyurdusa, indi onun təxmini neçə yaş olar? Ağlı balalar, gəlin əvvəlcə, hal-hazırda yaşadığımız ildə 1991-ci ili çıxaq və artıq qalan ili nəzərdə saxlayaq. Hal-hazırda biz 2020-ci ildə yaşayırıq və 1991-ci ili çıxdıqda alınan cavab 29-a bərabər olur. Yadımızda 29-u saxlayırıq və uşağın yaşını hesablamağa çalışırıq. Əsərin qəhrəmanı 4-cü sinifdə oxuyur. Elə siz də hal-hazırda 4-cü sinifdə oxuyursunuz. Təxmini sizin 10-11 yaşınız var. Nəzərə alsaq ki, uşaqlar 6 yaşında məktəbə gedir və 4 il təhsil aldıqdan sonra onların təxmini 10 yaşları olacaq. Yəni, biz yuvarlaq ədədi götürəcəyik. Təxmini əgər əsərin qəhrəmanının 10 yaşı varsa və biz 29 ili 10 üzərinə gəlsək, deməli, hal-hazırda həmin şəxsin təxminən 39 yaşı olar. Ağlı ballı, biz iki sualı cavablandırdıq. İndi isə mətnin ikinci abzasına nəzər salmaq vaxtıdır. Mətnin ikinci abzasına siz ötəri nəzər salın, mən isə sualları oxuyum. Birinci sualınız belədir. Hansı günlərdə küçə və yollarda dövlət bayrağımız dalğalanır, yəni dövlət bayrağımız asılır? Diqqətli olun və yadınıza salmağa çalışaq. Bu hansı günlərdə olur? Bu sualın cavabını mən sizdən istəyəcəm. Çalışın ki, bu suala düzgün cavab verin və həmin hadisənin səbəbini izah eləməyə çalışın. Yəni, nə səbəbdən bu bayraqlar asılır? Bax, onu izah etməyə çalışın. Ağlı ballar, bilirsiniz ki, hal-hazırda biz elə bir dönəmdə yaşayırıq ki, dövlətimiz öz tarixini qızıl hərflərlə yazır. Və bizim küçələrimizə çıxdığımız zaman Azərbaycanın hər bir küçəsində Azərbaycanın bayrağı dalğalanır. Hətta hər evin qarşısında, eyvanından Azərbaycan bayrağı asılıb. Çalışın ki, həmin hadisələrdə öz cümlələrinizdə təsvir edəsiniz. Çünki hal-hazır ki, dövr bizim tariximizə həm şanlı hərflərlə yazılır, həm də yaddaşlardan heç vaxt silinməyəcək. Çünki dövlətimiz vətən müharibəsi aparır və bu müharibə nəticəsində biz əbədi, əzəli torpaqlarımızı geri qaytarırıq. Yadınızda saxlayın, bu hissədə, yəni bu suallara cavab verərkən dediyim məqamları mütləq orada açıqlayın. Və biz üçüncü abzasa nəzər sala bilərik. Üçüncü abzas isə uşaqlar, mətnin bu abzasında oxuduqdan sonra hekayənin qəhrəmanı haqqında nə deyə bilərsiniz? Sualına cavab tapmaq lazımdır. Uşaqlar, diqqətli olun və üçüncü abzasa diqqətli nəzər salın. Üçüncü abzas da həmin əsərin qəhrəmanının his həyəcanı, bayrağı gördüyü an keçirdiyi hisslər təsvir olunub. Və həmin hisslərə nəzərən, siz əsərin qəhrəmanı haqqında düşüncələrinizi qeyd eləməyə çalışın. Bax, bu suala da siz özünüz cavab tapacaqsınız. Dördüncü abzas da isə, gördüyünüz kimi, həmin əsərin qəhrəmanının dilindən deyilən sözlər də verilmişdir. Gəlin, sualla tanış olaq. Bu abzasda təsvir olunan hadisələr ilin hansı günü baş verir? Ağlı ballar, elə abzasın ikinci cümləsinə nəzər salsanız, siz həmin sualın cavabını açıq görə bilərsiniz.
Mənə elə gəlir ki, bu sualları cavablandırmaq heç də sizin üçün çətin olmayacaq. İndi isə gəlin mətndə verilmiş iki ifadənin mənasını açıqlamağa çalışaq. Həmin ifadələr bunlardır. Gözünü çəkə bilməmək və gözdən itmək. Uşaqlar, gəlin o ifadələrin mənalarını cümlə daxilində oxuyaq və sonra isə mənasını izah edək. Həmin hissəni mən artıq sizin üçün ayırmışam, siz isə mətnin ikinci abzasının sonuncu cümləsinə nəzər yetirin. Əskər dəstəsi uzaqda gözdən itənə qədər bayrağa baxır, gözümü ondan çəkə bilmirdim. Uşaqlar, burada gözümü çəkə bilməmək, nəyəsə heyranlıqla baxmaq və ondan diqqətini, fikrini ayıra bilməmək kimi ifadə oluna bilər. Yəni, bu ifadənin mənası belədir. Amma gözdən itməyin ifadəsinin mənasını isə, yəni bir əşyanın və yaxud bir hadisənin olan nəyinsə ardınca baxmaq və onun olduğu yerdən uzaqlaşana qədər izləmək deməkdir. Yəni, o gözdən itənə qədər, görünməyənə qədər ona baxmaq deməkdir. Bu qədər uşaqlar, biz artıq iki ifadənin mənasını izah etdik. İndi isə dərs bitdikdən sonra sizin edəcəyiniz tapşırıqlara nəzər salmalıyıq. Gəlin, baxaq. Həmin tapşırıqlar bunlardır. Səhifə 46-da çalışma 2-ni yerinə yetirəcəksiniz. Bu haqda olan fikirlərinizi yaxşı olar ki, mətnlər üzrə iş dəftərinizdə oxuduğum bədii mətnlər üzrə iş bölməsində yazasınız. Və 2-də mətnə dair sualları cavablandıracaqsınız. Elə bu suallara cavab verərkən də həmin hissədə cavabları qeyd edin. Və 3-cü Əsgər marşı şeirini öncədən oxuyacaqsınız. Yəni, növbəti dərsinizə hazırlaşacaqsınız. Bu qədər ağıllı ballar. Artıq mənim bugünkü dərsi olan tapşırıqlarım yekunlaşdı. Amma sizə bir daha xatırlatmaq istəyirəm. Bilirsiniz ki, biz bu dönəmdə koronavirus təhlükəsi altındayıq və daim olaraq başqaları ilə ətrafımızdakilərlə ara məsafəni qorumalı, maska taxmalı və əllərimizi sabun, su və dezinfeksiya edici maddələrlə yumalıyıq. Belə olduğu halda həm özümüzü, həm də ətrafımızdakiləri mütləq virusdan qoruya biləcəyik. Bu qədər ağıllı ballar. Sağ olun, sağlam olun. Növbəti dərslərimizdə görüşənə qədər. Salam əziz uşaqlar, bugünkü dərsimizdə mən tək deyiləm. Bugün mənimlə bərabər dərsimizdə Pərvinə müəllimə də iştirak edir. Salam ağıllı balalar, bizim bugünkü dərsimiz riyaziyyatdan məsələ həlli olacaq. Amma biz bugün məsələ həlli zamanı oxuyub anlamanın mərhələli şəkildə necə aparmaq lazımdırsa, həm də onunla tanış olacaq. Gəlin dərsliyimizin 30-cu səhifəsini açaq və orada verilmiş tapşırıqlarla tanış olaq. Tapşırıqlarla tanış olmazdan əvvəl istərdim bir daha sizinlə məsələ həlli addımlarını və indiyə kimi öyrəndiyimiz məsələ həlli üsullarını bir daha yadımıza salaq. Əgər xatırlayırsınızsa, məsələ həlli 4 addımdan ibarətdir. Birinci addımda biz məsələni oxuyub anlamağa, yəni orada verilənləri və nəyi tapmalı olduğumuzu müəyyən edirdik. Daha sonra isə ikinci addımda məsələni həll edəcəyimiz üsulu müəyyən edirdik. Növbəti üçüncü həll mərhələsində isə məsələni həll edirik və həll nəticəsində aldığımız cavabın doğruluğunu dördüncü mərhələdə yoxlayırdıq. Əgər xatırlayırsınızsa, biz indiyə kimi məsələ həllinin müxtəlif üsulları ilə tanış olmuşduq. Bugünkü dərsimizdə isə biz məsələnin məntiqi seçmə ilə həlli üsulu ilə tanış olacağıq. Gəlin dərsliyimizdəki birinci məsələnin şərti ilə tanış olaq. Ağıllı balalar, birinci növbədə məsələni necə oxumaq lazım olduğunu mən sizə izah eləməyə çalışacağım. Məsələni yaxşı olar ki, iki dəfə oxuyun. Birinci dəfə sadəcə olaraq ümumi məlumatların dərk olunması üçün, ikinci dəfə isə lazım olan qeydlərin aparılması üçün. Gəlin, indi mənimlə bərabər siz də bu mətni oxuyun. Yəni, məsələnin şərtinə diqqət yetirin. Birinci, Bəşir, Sevinç, Rəşid və Mahir futbol, basketbol, voleybol, handbol oyunlarından birini seçmişlər. Onlardan heç biri digəri ilə eyni oyunu seçməmişdir. Sevinç nə futbolu, nə də voleybolu seçmişdi. Rəşid voleybolu xoşlamır, Bəşir basketbolu seçmişdir. Kimin hansı oyun seçdiyini müəyyən edin. Əziz ballar, məsələnin şərti artıq bizə məlum oldu. İndi isə gəlin oxuyub anlama mərhələsinə başlayaq. Yəni,
Məsələni bir daha oxuyaq və bu zaman bəzi suallara cavab tapacağıq. Yəni, bizə məsələni oxuyarkən nə məlum olduğunu öyrənəcəyik. Birinci, Bəşir, Sevinc, Rəşid və Mahir. Deməli, biz bu məsələni həll edərkən 4 nəfər ilə qarşılaşacağıq və onlara paralel şəkildə futbol, basketbol, voleybol və handbol oyunlarının adı çəkilir. Deməli, həmin 4 nəfər növbəti 4 oyunla paralel şəkildə gedəcək və onların adları onlarla bərabər şəkildə çəkiləcək. Gəlin, indi bizə məlum olanları bir-bir qeyd edək. Bizə nə məlumdur? Birinci, onlardan heç biri digəri ilə eyni oyunu seçməmişdir. Bu, bizə məlum olan vacib məsələlərdən birincisidir. Gəlin, onun altına qırmızı ilə xətt çəkək və öz qeydimizi aparaq. Uşaqlar, yadınızda saxlayın ki, qeydlər aparmaqla məsələni həll etmək çox vacibdir. Bu, bizə məsələnin daha rahat həllində kömək edəcək. İkinci, Sevinc nə futbolu, nə də voleybolu seçmişdir. Bu da çox vacib bir məqamdır. Çünki Vəfa xanım məsələnin tam riyazi həllini sizə göstərərkən, yəni cədvəl qurarkən bu vasitələrdən istifadə edəcək. Ona görə diqqətli olun. Gəlin, onun da altına qırmızı ilə xətt çəkək. Növbəti, Rəşid voleybolu xoşlamır. Bu da vacib məqamdır. Və dördüncü, bizə məlum olan məlumat isə Bəşir basketbolu seçmişdir. Onun da altına qırmızı ilə xətt çəkək. İndi isə gəlin bilək, görək ki, biz nəyi tapmalıyıq? Kimin hansı oyunu seçdiyini? Əsas, bizim tapmalı olduğumuz sualın altından isə daha fərqli rəngdə qələmlə xətt çəksəz, bu daha düzgün olar. Bu zaman siz lazım olan və yaxud məlum olan məlumatları ayırmış və tapmalı olan məlumatı isə seçmiş olacaqsınız. İndi isə gəlin məsələnin planının qurulmasına diqqət yetirək. Planın qurulması üçün isə bizə lazım olan açar məlumatı tapmalıyıq. Uşaqlar, gördüyünüz kimi növbəti məlumatlar, yəni bundan əvvəl oxuduğumuz məlumatlarda qeyri-müəyyənlik var. Məsələn, onlardan heç biri eyni oyunu seçməmişdir və yaxud Sevinc nə futbolu, nə də voleybolu seçmişdir. Gördüyünüz kimi burada tam dəqiq məlumat yoxdur. Amma bir cümlə var ki, orada dəqiq məlumat yerləşdirilib. O da Bəşir basketbolu seçmişdir. Bax, bu məlumat dəqiq məlumatdır və biz bu məlumatı əsas götürərək, onu açar ifadə kimi səsləndirərək məsələnin riyazi həllinə başlayacaq. Buyurun, Vəfa xan, artıq siz riyazi həllə başlaya bilərsiniz. Sağ olun, Pərvinə müəllimə. Gəlin, uşaqlar, Pərvinə müəllimənin dediyi kimi, açar məlumatdan istifadə edərək verilən məlumatları cədvəldə yerləşdirək və bu yerləşdirmə zamanı hə, yox sözlərindən istifadə edəcəyik. Gəlin, məsələnin üçüncü həll addımına keçək. Pərvinə müəllimənin qeyd etdiyi kimi, məsələdə bir məlumat var idi, hansı ki biz onu açar məlumat kimi adlandırdıq. Bu, Bəşir basketbolu seçmişdir məlumatıdır. Əvvəlcə, belə bir cədvəl çəkək. Bu cədvəlin birinci sütununda uşaqların adlarını yazacağıq. Yuxarı birinci sətirdə isə uşaqların seçdiyi oyunların adlarını yerləşdirək. Cədvəldə yerləşdirəcəyimiz ilk məlumat məhz açar məlumat olacaq, hansı ki Bəşirin basketbol oyunu seçməsi məlumatı idi. Bu məlumata görə uyğun qrafaya hə sözünü yazacağıq. Beləliklə, Bəşir basketbol oyununu seçmişdir. Digər xanaları isə yox sözünü qeyd edəcəyik. İndi isə keçək Sevincin hansı oyunu seçməsini müəyyən etməyə. Belə ki, məsələnin şərtində qeyd olunurdu ki, Sevinc nə futbolu, nə də voleybolu seçmişdir. Bu o deməkdir ki, artıq futbol və voleybol xanalarında biz yox sözünü yerləşdirə bilərik. Yerdə qalır basketbol və handbol oyunları. Və məsələdə belə bir şərt də var idi ki, onlardan heç biri digər ilə eyni oyun seçməmişdir. Və bu şərtə görə artıq biz deyə bilərik ki, Sevinc basketbol oyununu seçə bilməz, çünki artıq o oyunu Bəşir seçib. Belə çıxır ki, həmin qrafaya da biz yox sözünü yazacağıq və belə məlum olur ki, Sevinc handbol oyununu seçmişdir. İndi isə gəlin, Rəşidin hansı oyunu seçdiyini müəyyən edək. Şərtdə deyilirdi ki, Rəşid voleybolu xoşlamır. Artıq
Rəşidin qarşısındakı voleybol xanasına yox sözünü yaza bilərik. Həmçinin, yenə də qayıdaq onların heç birinin digəri ilə eyni oyun seçmədiyi məlumatına və bu məlumata istinadən artıq Rəşidin nə basketbol, nə də həndibol oyununu seçmədiyini müəyyən edə bilərik. Həmin qrafalara da yox sözünü qeyd edirik və artıq müəyyən etdik ki, Rəşid futbol oyununu seçmişdir. Həmin qrafaya hə sözünü yazırıq. İndi isə keçək Mahirin hansı oyunu seçdiyinə. Artıq cədvəldən sizə aydın məlum oldu ki, Mahir hansı oyunu seçmişdik. Bir daha onların heç birinin digəri ilə eyni oyun seçmədiyi məlumatına əsaslanaraq deyə bilərik ki, Mahir nə futbol oyununu, nə basketbol oyununu, nə də həndibol oyununu seçməmişdir. Çünki artıq o oyunları digər uşaqlar seçiblər. Beləliklə, həmin qrafalara yox sözünü yazacaq. Mahirin isə seçdiyi oyun voleybol oyunu olacaqdır. Həmin qrafaya isə hə sözünü yazacaq. İndi isə gəlin, məsələnin həllinin doğruluğunu yoxlayaq. Artıq cədvəldən sizə məlum oldu ki, uşaqlar hər biri müxtəlif oyunlar seçmişlər. Onlar heç biri eyni oyunu seçməmişdir. Beləliklə, buradan belə aydın oldu ki, məsələnin həlli düzgündür. İstərdim, həmin səhifədə yerləşən üçüncü məsələnin həllinə keçək. Belə ki, ikinci məsələ eyni ilə birinci məsələ ilə oxşar olduğuna görə mən həmin məsələnin həllini sizə həvalə edirəm. Gəlin, üçüncü məsələnin həlli ilə tanış olaq. Bu yerdə yenə də sözü Pərvinə müəlliməyə verirəm. Əziz balalar, üçüncü məsələyə nəzər saldıqda yenə eyni qaydaları təkrar edirik. Yəni, birinci dəfə ümumi oxuyuruq, ikinci dəfə isə qeydlərimizi aparırıq. Ümumi oxuyan zaman görürük ki, məsələnin şərti belədir. 3 müxtəlif 3 rəqəmli ədədin cəmi 765-dir. Bu ədədləri elə seçin ki, onlardan biri mümkün ən böyük olsun. Uşaqlar, burada ikinci oxumuz zamanı biz artıq qeydlər aparacaq. Gəlin həmin qeydləri edək. İkinci oxumuz zamanı, yəni oxuyub anlama prosesini artıq yerinə yetirərkən, bizə məlum olanları seçməliyik. Həmin məlum olanlar nədir? 3 müxtəlif 3 rəqəmli ədəd verilmişdir. Bu, bizə məlum olan birinci məlumatdır. Baxın, 16-dan xətt çəkirik. İkinci məlumatımız isə verilən bütün ədədlərinin cəmidir. Həmin cəm isə 765-ə bərabərdir. Deməli, biz artıq bu məlumatın da altından xətt çəkmiş oluruq. Cəm 765-dir. Və növbəti üçüncü məlumat isə bu ədədlərdən birinin mümkün ən böyük ədəd olmasıdır. Baxın, bu məlumatın da altından mütləq xətt çəkmək lazımdır. Və bizim tapmalı olduğumuzu, yəni nəyi tapmalıyıqsa onu müəyyənləşdiririk. 3 müxtəlif 3 rəqəmli ədədləri. Yəni, bizə verilənlərdən savayı biz həmin 3 müxtəlif 3 rəqəmli ədədi tapmalıyıq. Və həmçinin tapmalı olduqlarımızın arasında nəzər yetirməliyik ki, burada 3 3 rəqəmli tapmalıyıq. Və əsas müxtəlif 3 rəqəmliyə diqqət yetirməliyik. Baxın, burada eyni 3 rəqəmlidən də söhbət gedə bilərdi. Amma bizim məsələmizin əsas şərtində verilmiş məlumat onu bizdən istəyir ki, biz müxtəlif 3 rəqəmliləri tapmalıyıq. Bu qədər uşaqlar, biz artıq oxuyub anlama mərhələsini yerinə yetirdik. İndi isə planı nəzər salaq. Planda isə artıq məntiqi seçmə yolu ilə bu məsələni həll edə biləcəyimiz söylənilir. Elə Vəfa xanımın da dərsin əvvəlində qeyd elədiyi kimi, bugünkü məsələlərin tam həlli məntiqi seçmə yolu ilə yerinə yetirilməlidir. Elə isə məsələnin həlli artıq Vəfa xanımın tərəfindən yerinə yetiriləcək. Çox sağ olun, Pərvinə müəllimə. Uşaqlar, gəlin məsələni Pərvinə müəllimənin qeyd etdiyi kimi məntiqi seçmə yolu ilə həll edək. Əgər fikir verirsinizsə, məsələnin şərtində qeyd olunurdu ki, verilmiş ədədlərdən biri mümkün qədər ən böyük olmalıdır. Əgər 3 müxtəlif ədəddən, özü də 3 rəqəmli ədəddən biri mümkün qədər ən böyük olacaqsa, digər ikisinin mümkün qədər ən kiçik olanını götürməliyik. Gəlin yadımıza salaq, ən kiçik 3 rəqəmli ədədlər hansılardır?
Təbii ki, o dəqiqə deyəcəksiniz ki, bu 100 ədədidir. Deməli, birinci ədədimiz 100-ə bərabərdir. Məsələnin şərtində qeyd olunurdu ki, bu ədədlər müxtəlif 3 rəqəmli ədədlərdir. O zaman ikinci ən kiçik 3 rəqəmli ədəd olaraq biz 101-i seçəcəyik. Artıq 2 ən kiçik 3 rəqəmli ədədi müəyyən etdik. İndi bizə 3-cü mümkün olan ən böyük ədədi tapmaq lazım olacaq. Bunun üçün isə biz 3 ədədin cəmi olaraq bizə məsələnin şərtində verilmiş 765 məlumatından istifadə edə bilərik. Gəlin, məsələnin həlli addımlarını yazaq. Təbii ki, 3-cü ədədi tapmaq üçün biz əvvəlcə 1-ci və 2-ci ədədlərin cəmini tapmalıyıq. Bunun üçün 100-ün üzərinə 101-i əlavə edəcəyik və nəticədə 201 ədədini almış olacaq. İndi isə verilmiş cəmdən artıq bizə məlum olan 2 ədədin cəmini çıxmaqla məsələnin şərtində tələb olunan ən böyük, özü də mümkün olan ən böyük 3 rəqəmli ədədi tapmış olacaq. Bu ədəd 765 çıx 201 bərabərdir 564 olacaqdır. Beləliklə, məsələmizin cavabı artıq məlumdur. Birinci ədədimiz 100-ə, ikinci ədədimiz 101-ə, üçüncü ədədimiz isə 564-ə bərabər oldu. İndi isə gəlin, bax bu ədədləri məsələnin şərtinə daxil edək və cavabın doğruluğunu verilən şərtlərin seçilən ədədlərə uyğunluğunu müəyyən edək. Bir daha ədədləri qeyd edirəm, birinci ədədi 100 tapmışdıq, daha sonra ikinci ədəd 101, üçüncü ədədi isə 564 tapmışdıq. Gəlin, həmin 3 ədədin cəminin tapaq. Verilmiş ədədlərin cəmi 765-ə bərabər oldu. Beləliklə, tapdığımız ədədlər məsələdə verilmiş ilk şərti tam ödədi. İndi isə gəlin, məsələdə verilmiş digər şərtlərində doğruluğunu yoxlayaq. Belə ki, bu şərtlərdən biri ədədlərin 3 rəqəmli olması idi. Həqiqətən də ədədlərimiz 3 rəqəmlidir. Digər şərtimiz isə bu ədədlərin müxtəlif olması idi. Həqiqətən də bu ədədlər müxtəlif 3 rəqəmli ədədlərdir və bu ədədlərdən biri mümkün ən böyük 3 rəqəmli ədəddir. Bu isə 564-ə bərabərdir. Sonda isə qeyd edim ki, gigiyena qaydalarına əməl etməyi, ətrafdakı insanlarla ünsiyyət saxlayarkən ara məsafəsini qorumağı və ən əsası maskadan istifadə etməyi unutmayın. Belə olduğu halda həm siz özünüzü, həm də ətrafınızdakıları bu virus təhlükəsindən qorumuş olacaqsınız. Bununla da dərsimiz sona çatdı. Sağ olun, salamat qalın. Gələn dərsimizdə görüşənə qədər. Salam əziz uşaqlar, gününüz uğurlu olsun. Bugün sizinlə maraqlı bir mövzu müzakirə edəcəyik. Mövzuya keçməmişdən əvvəl sizin üçün kiçik bir hekayə oxumaq istəyirəm. Hekayə sizin dərsinizdə verilib. Yunis hər gün evdəki zibili aparıb, evdən bir qədər aralıda yerləşən zibil yeşiyini atmağı öhdəsinə götürmüşdü. O, bir neçə dəfədən sonra zibil yeşiyinə qədər getməyə tənbəllik etdi və zibili yaxınlıqdakı çayın kənarında gözdən uzaq bir yeri atmağa başladı. Yunis fikirləşdi ki, əsas iş zibili evdən çıxarmaqdır. Bir gün Yunisin anası şikayətləndi ki, milçək yaman çoxalıb, qonşular da pis qoxudan və milçəklərdən şikayətlənirdilər. Onlar bunun səbəbini araşdırdılar. Məlum oldu ki, Yunisin hər gün atdığı zibil çayın kənarında zibillik yaradıb, o peşman olmuşdu. Zibili çayın kənarına atarkən belə olacağını heç ağlına gətirmirdi. Əziz uşaqlar, Yunisin bu hərəkətini necə adlandırmaq olar? Məncə, Yunis təbiətə, ətrafdakılarına tam bir laqeydlik göstərmişdir. Bugün sizinlə doğma və ögey münasibət haqqında danışacağıq. Əziz uşaqlar, bumerang adlanan bir alət var. Bu alət qədimdə quşları ovlamaq üçün istifadə olunurdu. İndi bəzi ölkələrdə idman aləti kimi istifadə olunur. Bu alətin belə bir xüsusiyyəti var. Onu atırsan, havada uçur, daha sonra geri onu atan insanın üzərinə qayıdır. Təbiətdə və cəmiyyətdə münasibətlər də bumeranga oxşuyur. Doğma münasibət yaxınlıq,
Ögey münasibət isə soyuqluq yaradır. Ola bilər ki, bunun nəticələri tez bir zamanda dərhal özünü göstərməsin. Amma zaman keçəcək, insan etdiyi əməlin nəticəsinə görə ya sevinəcək, ya da peşman olacaq. Ona görə çalışmaq lazımdır ki, etdiyimiz hərəkətlərin nəticələrini görəndə peşman olmayaq, utanmayaq. Siz yalnız öz həyətinizi, evinizi təmiz saxlayır, lakin gedib gəldiyiniz küçəni zibilirsinizsə, əslində özünüzə ziyan edirsiniz. Elə uşaqlar var ki, onlar küçədə, meşədə gəzərkən qarşılarına çıxdığı ağacları, gülləri əzirlər, sındırırlar. Parkda gəzərkən yerə tum qabıqlarını, dondurmanın və yaxud da ki, konfetin kağızlarını atırlar. İstifadə etdikləri avtobusların oturacaqlarını cızırlar. Belə uşaqlar anlamalıdırlar ki, onlar evlərini təmiz saxladığı kimi, eyni zamanda məktəbi, istirahət etdiyi parkları, küçələri də təmiz saxlamalıdırlar. Onların gündəlik istifadə etdikləri nəqliyyatlar, keçib getdikləri küçələr və yaxud da istirahət etdikləri parklar, onlara kölgə salan ağaclar, güllər, çiçəklər hamıya, eyni zamanda onlara da aiddir. Hamıya aid olan şeylərə doğma münasibət bəsləmək hər bir kəsin borcudur. Əziz uşaqlar, indi sizə Mir Mehdi Seyidzadənin Ağacların Şikayəti şeirini oxumaq istəyirəm. Tam yerinə və mövzuya düşən bir şeirdir. Dinləyək. Şikayət edir bağçalar bağlar, bizi incidirlər dəcəl uşaqlar. Harda gül görsələr dəcəllər dərir, yam yaşıl bağlara çox zərər verir. Nadincilər gəzirlər yaşıl bağları, qırır, sındırırlar göy budaqları. Göy yarpaqlar açmış körpə budaqlar, deyir qırmayın bizi siz ay uşaqlar. Boyatıb yay vaxtı dirçəlirik biz, ürəklər oxşuyur yaşıl kölgəmiz. Bağlarda gəzməyin bir qaydası var. Ağacı qırmasın gərək uşaqlar. Gəlin dəcəllikdən siz tez əl çəkin. Bacardıqca siz çox gül çiçək əkin. Bol ağac əkərsə uşaqlar əgər, bağa dönər hər kənd, hər şəhər. Əziz uşaqlar, siz də çalışın, ətrafda gördüklərinizə qarşı diqqətli olasınız. Ağacın budaqlarını sındırmayasınız. Hər birimiz təbiətə, onun sərvətlərinə, canlılarına doğma münasibət bəsləməliyik. Biri ağacın budağını sındırarkən, zibili yerə atarkən bu mənim nəyimə lazımdır deyib keçməməlisiniz. Əslində, hamı bunun qarşısını almağa çalışmalıdır. Çünki bu, təbiətə qarşı olan bizim mənəvi borcumuzdur. İnsanın özünün qaydalara əməl etməsi azdır. O, ətrafdakılarını da buna çağırmalıdır. Bu, onun ailə və cəmiyyət və ən əsası vətən qarşısında bir borcudur. Əziz şagirdlər, xoş gələcəyimizi qurmaq üçün biz təbiəti qorumalıyıq və bizdən sonra gələn nəsillərə də həmin təbiəti ötürməliyik. Gələcəyimizi qorumaq üçün ətraf mühitimizi də qoruyaq. Əziz şagirdlər, indi isə keçək dərsinizdə olan tapşırıqların yerinə yetirilməsinə. Tapşırıq sizin dərsinizdədir, səhifə 39, tapşırıq 1. Mətndə adı çəkilən bu miranq aləti hansı xüsusiyyətinə görə misal göstərilir? İdman aləti kimi istifadəsinə görə, ov aləti olmasına görə, yoxsa atıldığı yerə qayıtmasına görə? Tamamilə doğrudur, atıldığı yerə qayıtmasına görə. Növbəti sual. Bunlar həm də mənimdir adlı sxemi dəftərinizdə çəkib tamamlayın. Tapşırığı verilmişdir. Gəlin düşünək, bunlar həm də mənimdir deyə biləcəyimiz nələr var? Məktəb, küçə, istirahət parkı, ictimai nəqliyyat. Əziz şagirdlər, siz bu sxemi öz dəftərinizdə çəkib daha da artıra bilərsiniz. Əziz şagirdlər, sonda sizə bir tövsiyəm olacaq. Koronavirus xəstəliyinin artdığı bir dövrdə gigiyena qaydalarına əməl etməyi, əllərinizi tez-tez yumağı, ara məsafəsini saxlamağı unutmayın. Qaydalara əməl edək ki, sağlam qalaq. Bugünü bu qədər. Sağ olun, növbəti dərslərdə görüşərik. Salam, əziz uşaqlar. Bugünkü dərsimiz zərb muğamlardır. Bu, bizim ikinci dərsimizdir. Dərsliyimizin 20-ci, 21-ci və 22-ci səhifələrində bu məlumatla tanış ola bilərsiniz. Əziz uşaqlar, bizim bugünkü dərsimiz çox böyük hadisələrə təsadüf edir. 8-i noyabr 2020-ci il
Şuşanın azad olunması günüdür. Əziz uşaqlar, 9 noyabr isə bizim bayraq günümüzdür. Bu alamətdar günləri biz sizinlə birlikdə yaşayırıq. Əziz uşaqlar, bilirsinizmi, bayraq nə üçün belə hamıya önəmlidir? Əvvəllər bayraqları qəbilələr döyüşlərə gedərkən qaldırırdılar ki, bilinsin hansı tərəf döyüşür. Amma sonradan bayraqlar hər ölkənin rəmzinə çevrildi. Bilirsinizmi, bayraqları həmişə qoruyurdular. Niyə? Çünki qədim zamanlarda bayraq daşıyan insanı vurarkən, bayraq yerə düşərkən həmin qəbilənin, həmin döyüşçülərin məğlubiyyəti sayılırdı. Ona görə də indiki dövrümüzə qədər biz bayrağı uca tuturuq. Bayraqları da döyüşdə həmişə qoruyurlar ki, bayrağı uca daşısın, o bayraq yerə enməsin. Bizim bayrağımız da heç vaxt yerə enməyəcək. Çünki onun bu cür şanlı ordusu var, qəhrəmanları var. Biz şəhidlərimizi, vətən uğrunda öz canlarından keçənləri heç vaxt unutmayacaq. İndi isə gəlin sizinlə bayraq günü münasibəti ilə, bu şərəfli günlər münasibəti ilə mahnı öyrənək. Bu mahnının adı Azərbaycan Yaşayır mahnısıdır. Mahnını bəstəkar Oktay Rəcabov bəstələmişdir. Sözləri isə Rafiq Yusifoğlunundur. Mahnının 3 bəndi, 1 nəqarəti vardır. Gəlindi, sizinlə mahnının sözlərini öyrənək. Mahnı 4-4 ölçüdə yazılıb. Gəlin sizinlə 4-4 ölçüdə cırcırlığımızı yadınıza salaq. Əllərimizi hazırlayaq. 1 və 2 və 3 və 4 və. 1 və 2 və 3 və 4 və. Burada özümüzə cırcırlıq edərək müşayiət edirik. Hərəmiz bu vətənin parçası zərəsik, yağılara yurdumun parçası zərəsik. Bu vətənin yolunda birləşsin əllərimiz, sevinsin dağlarımız, sevinsin çöllərimiz. Bu vətənin yolunda birləşsin əllərimiz, sevinsin dağlarımız, sevinsin çöllərimiz. Sözlərindən də aydın oldu ki, hərəmiz bu vətənin parçası zərrəsiyik. Yadlara yurdumun parçası zərrəsi yük. Bu vətənin yolunda birləşsin əllərimiz, sevinsin dağlarımız, sevinsin çöllərimiz. Əlbəttə ki, biz hamımız birlik nümayiş etdirməliyik. Azərbaycan xalqı yad ellilərə qarşı birləşməlidir. Gəlin indi sizinlə bu mahnını oxuyaq və öyrənək. Hərəmiz bu vətənin parçası zərrəsik, yağılara yurdumun parçası zərrəsik. Bu vətənin yolunda birləşsin əllərimiz, sevinsin dağlarımız, sevinsin çöllərimiz. Sevinsin çöllərimiz, neçə ki ruhumuz var, neçə ki dilimiz var, Azərbaycan yaşayır, elimiz yurdumuz var. Bu vətənin yolunda birləşsin əllərimiz, sevinsin dağlarımız, sevinsin çöllərimiz. Bu vətənin yolunda
isə musiqi lüğətinə nəzər yetirək. Keçdiklərimizi təkrarlayaq. Biz sizinlə zərb muğamları keçmişdik. Gəlin onları sadalayaq. Heyratı, Mənsuriyə, Simayişəm, Mani, Oxşarı, Arazbarı, Kəsmə şikəstə, Qarabağ şikəstəsi. Zərb muğamları xanəndələr ifa edərkən musiqiçilər onlara müşayiəti dayandırmırlar. Ancaq klassik muğamlarda isə necə idi? Gəlin yadımıza salaq klassik muğamlarımızı. Rast, Şur, Segya, Bayat Şiraz, Çahargah, Humayun, Şüşdər. Klassik muğamlarımızda xanəndə muğamı ifa edərkən musiqiçilər ona qismən müşayiət edirlər. Yəni, müşayiəti tam dayandırmırlar, amma zərb muğamlardakı kimi aktiv əvvəldən axıra qədər çalmırlar. Yadınızdadırmı? Xanəndələrimiz. Bu xan Şuşinskidir. Xanəndələrimiz üçlük şəkildə muğamı ifa edirlər. Xanəndə dəflə özünə müşayiət edir. Tarzən tarda çalır, kamança ustası isə kamançada müşayiət edir. Məşhur xanəndələrimizi yadımıza salaq. Hacı Baba Hüseynov, Arif Babayev, Əlbaba Məmmədov, Canəli Əkbərov, Alim Qasımov, Səkinə İsmailova. Əziz uşaqlar, gəlin sizinlə bir xanəndəmizlə yaxından tanış olaq. Bu, Xan Şuşinskidir. Xan Şuşinskinin əsl adı İsfəndiyar olmuşdur. İsfəndiyar, Cahangir. Cahangir onun soyadı idi. Xan Şuşinski bir çox xalq mahnılarının müəllifidir. Məsəl üçün, Qəmərim, Şuşanın dağları. Bugünləri biz sizinlə Şuşanın dağlarını Xan Şuşinskinin ifasında çox işitirik. Bu, 8 noyabr 2020-ci il tarixində Şuşanın azad olunması ilə əlaqədərdir. Amma bizim ürəyimiz həmişə Şuşa elədir. Biz bilirdik ki, Ali Başkomandanın köməkliyi ilə, bizim şanlı ordumuzun köməkliyi ilə, qəhrəman əskərlərimizin köməkliyi ilə Şuşanı geri alacaq. Belə də oldu, zəfər bizimlədir. Biz qələbə çaldıq. İndi isə gəlin sizinlə Şuşanın dağları mahnısından bir parçanı oxuyaq. Şuşanın dağları başı dumanlı, qırmızı koftalı, yaşıl dumanlı. Dərdindən ölməyə çoxdur gümanım, dərdindən ölməyə çoxdur gümanım. Ay qız bu nə qaş göz, bu nə dil, ölürüm dərdindən, onu bil. Danışmasan da balam, barı gül, ay qız bu nə qaş göz, bu nə dil, ölürüm dərdindən, onu bil. Danışmasan da balam, barı gül. Şuşada axşamlar yanar ulduzlar, onlardan gözəldir gəlinlər qızlar. Oturub yol üstə yarını gözlər, oturub yol üstə yarını gözlər. Ay qız bu nə qaş göz, bu nə dil, ölürüm dərdindən, onu bil. Danışmasan da balam, barı gül. Ay qız bu nə qaş göz, bu nə dil, ölürüm dərdindən, onu bil. Danışmasan da balam, barı gül. Əziz uşaqlar, özünüzü qoruyun, əllərinizi tez-tez yuyun. Ara məsafəsi saxlayın. Böyüklərdən bilmədiklərinizi soruşun. Bildiyiniz məlumatları isə öz yaşıdlarınızla bölüşün. Özünüzü və doğmalarınızı qoruyun. Bugünlük dərsimiz bitdi. Görüşənədək, sağ olun.